Salam dostlar, hər vaxtınız xeyirli olsun. Sizə bu gün Xırdalan şəhərində belə bir 3 mərtəbəli, 6 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz tam təmirli evdir, ən əsası kupçalıdır. İçəri görünüşü çəkib göstərdim sizə. Bura evimizin qaraj hissəsidir. Həqiqətən də çox möhtəşəm evdir. Burada da belə bir hamam tualeti var. Üç mərtəbəli, kupçalı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimizin deməli birinci mərtəbədə olan mətbəxidir. Mətbəxlə qonaq otağı bir yerdədir. Gördüyünüz yer hamısı isti döşəmə olub. Həqiqətən də çox gözəl evdir. Birinci mərtəbədə tanış olduq. İndi qalxırıq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbədə deməli iki otaq, bir mətbəx, həm də sanuzel var. İkinci mərtəbənin hamam sanuzeli. Burayımızın otaqlarından biri. İkinci otağımız. Həqiqətən də otaqlar genişdir, işıqlıdır. Pəncərələrin qabağını heç bir maneə kəsmir. Bura isə mətbəximiz. Çıxaq indi evimizin üçüncü mərtəbəsinə. Üçüncü mərtəbədə olan evimizin sanuzeli. Üçüncü mərtəbədə olan evimizin otaqlarından biri. İkinci otağımız. Bura isə üçüncü otağımız. Bu otaqdan eyvana çıxış da var. Həqiqətən də çox gözəl evdir, çox münasib qiymətə satılır. Start qiymət 128 min manatdır. Real müştəriyə endirim olunacaq. Sağ olun, salamat qalın.